24-cü tapşırıqda oyuq soxucu hərəkət edən cismin sürətinin proyeksiyasının zaman nasıllıq tənliyi verilmişdir. Bir şahidə başlayanından 5 saniyə müddətində cisim nə qədər yol gedər? Qeyd edək tapşırıqımızı. Burada hərəkət tənliyimiz V bərabərdir 6 çıxılsın 2 T şəklindədir və bu V bərabərdir V0 minus AT tənliyidir. Göründüyü kimi hərəkət X oxu istiqamətdə yavaşlayandır. X oxu istiqamətdə olduğunu biz sürətin işarəsindən bilirik. Təcil mənfi işarəlidirsə hərəkət, yəni hər ikisi bir sürətin işarəsi müsbət, təcilin işarəsi mənfi olduğuna görə hərəkət bərabər yavaşlayandır. Lakin X oxu istiqaməti çünki sürətimizin işarəsi müsbətdir. Burada bizdən yer dəyişmək istənilsəydi, biz hazır S bərabərdir V0-dır, minus AT kvadratı bölgü düsturunda yerinə yaza bilərdik. Sadəcə bizdən yol istəndiyi üçün biz artıq VT qrafikindən istifadə edirik. Və qrafikimizi çəkək. Qrafikimizi çəkərkən biz ilk öncə nəyi təyin etməliyik? Əlbəttə ki, başlanğıc sürətimiz 6 olduğu görünür. Və hərəkətin yavaşlayan olduğunu bilirik, yəni T oxuna yaxınlaşmalıyıq. Lakin biz burada son sürətimizi 0 qəbul edib, 6 çıx, 2 T-dən T bərabərdir, 3 saniyə taparıq. Və buradan ona görə bunu həyata keçirik ki, biz bilək ki, 3 saniyə, yəni bizim son sürətimizin 0 olduğu haldır. Və burada 3-ü qeyd edirik və qrafikimizi T oxuna doğru çəkirik. Göründüyü kimi, 3 saniyədə mənim son sürətim 0-dır. Lakin bizdən 5 saniyə müddətində istədildiyi üçün, mən qrafiki davam etdirsəm, göründüyü kimi burada hərəkətimiz artıq müsbətdən mənfi tərəfə keçid var. Yəni, x oxun əksinə və t-dən də qaçdığı üçün x oxun əksinə yeniləşən hərəkət var. Və biz burada yenə də son sürətin neçə olduğunu tapmaq üçün v bərabərdir. Başlanğıc sürətim artıq burada 0-dır. Yəni, x oxun əksinə yeniləşənin qrafikini çəkərəmsə, daha sonra təyini yazaramsa, burada başlanğıc sürətimiz 0-dır. O zaman V bərabərdir mənfi AT qalır. Mənfi A-mız da göründüyü kimi hərəkət boyunca bərabər təcil hərəkətdə təcil dəyişmir 2. T-miz isə 3-dən 5-in arası 2 saniyəyə olduğu üçün 2-yə də vursaq, mənfi 4 metr böl saniyə taparıq. Və biz burada son sürətimiz mənfi 4 olduğunu qeyd edirik. Artıq bizim qrafikimiz hazırdır. Biz burada VT qrafikin altında qalan figurun sahəsi bilindiyi kimi məsafəni verir və yəni biz yolumuzu hesablaya bilərik. Yol skalar kəmiyyət olduğu üçün biz burada işarəyə baxmırıq. Yəni ilk öncə S1-i hesablaya, üç bucağın sahəsi oturacağını hündürlüyünə vururuq, 2-yə bölürük, 9 metr. Digər tərəfdəki sahəni tapsaq, S2-ni, oturacağımız 3-dən 5 olduğunu, bura 2 olur, hündürlüyümüz isə 4-ə bərabər olduğu üçün bura 4 olur. 2-ni 4-ə vurub 2-yə bölürük, bu da 4 metr olur. Və ümumi yolumuz, əlbəttə ki, biz işarəyə baxmadıq yol skalar olduğuna görə, S1 plus S2 olduğunu qeyd edərik isə 9 üstə gələk 4 bərabərdir 13 metr.